Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində İmişli rayon üzrə hakimiyyətinin həbsdə olan sabiq başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə ekspertiza rəyləri üzrə aktlar elan olunub. Hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili Elmar Kərimov çıxış edib. O, cinayət işi üzrə tərtib edilən aktlarda dəymiş ziyanla bağlı yazılan rəqəmlərlə razı olmadıqlarını söyləyib. Məhkəmədə elan olunub ki, istintaq dövründə maliyyə yoxlanması zamanı William Hacıyevin rəhbərliyi dövründə külli miqdar vəsait rayon ərazisindəki təhsil və məktəbə qədər müəssisələrdə xərclənməsi adı ilə silindiyi qeyd olunub. Təqsirləndirilən şəxsin vəkili bununla razı olmadıqlarını bildirib. Hakim qeyd edib ki, növbəti prosesdə İmişli rayon ərazisində aparılan tikinti işlərinə ayıran və xərclənmiş vəsaitlərlə bağlı akt tətbiq ediləcək. Daha sonra məhkəmənin növbəti iclası iyunun 13-nə təyin olunub. Qeyd edək ki, 2020-ci ilin mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən William Hacıyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Daha sonra o həbs olunub. Biləsuvar rayonunun 3000 əhalisi olan Ağayrı kəndində kənd həkim məntəqəsi bərbad vəziyyətdədir. Bu barədə kənd sakinləri məlumat verib. Onların sözlərinə görə bu xəstəxana 1953-cü ildə tikilib. 2 mərtəbəli olan tibb məntəqəsinin əvvəllər hər şəraiti normal olub. Xəstəxana sonradan bərbad vəziyyətə düşüb. Kəndimizin tibb ocağı var, amma təmirə ehtiyacı var. İçində heç bir şəraiti yoxdur. Uşaqlar peyvənd olunmalıdır, amma xəstəxana bərbad vəziyyətdədir. Buradan normal istifadə edə bilmirik deyə sakinlər bildirib. Məsələ ilə bağlı kənd icra nümayəndələrindən məlumat verilib ki, bura xəstəxanadan məntəqəyə çevrilib. Mövcud vəziyyətlə bağlı Biləsuvar rayon icra hakimiyyəti müvafiq səhiyyə orqanlarına məlumat verib deyə icra nümayəndəliyindən vurğulanıb. Bugün saat 15 radələrində Muğamlı İsmayıllı yolunun 4-cü kilometrliyində Şamaxı rayonu ərazisində ağır avtomobil qəzası baş verib. İsmayıllı rayonu Zeybənd kənd sakini 1940-cı il təvəllüdlü Babayev Nəsib Əbülfəzoğlu 90MY312 dövlət nömrə nişanlı VAZ-21015 markalı minik avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirib. Maşın yoldan çıxaraq dəriyə aşıb. Hadisə zamanı avtomobildə olan bir ailənin 5 üzvü. 1940-cı il təvəllüdlü Babayev Nəsib Əbülfəzoğlu, 1995-ci il təvəllüdlü Babayeva Solmaz Ümid qızı, 1921-ci il təvəllüdlü Babayev Məhəmməd Şahin oğlu və onun azyaşlı bacısı, eləcə də uşaqların nənəsi xəsarət alıb. Yaralılar Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır. Artıq İçəri Şəhər qala divarında vandalizm aktını törədən şəxs saxlanılıb. Bu barədə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin sədri Şahin Seyidzadə məlumat yayıb. Məlumatda bildirilir ki, məsələ ilə bağlı İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinə rəsmi müraciət əsasında araşdırma aparılıb. Səbail rayon polis idarəsinin həyata keçirdiyi təxirəsalınmaz tədbirlər nəticəsində əməli törədən şəxsin 26 yaşlı Bakı şəhər sakini Qurbanzadə olduğu müəyyən edilib. Yaxın vaxtlarda məsələyə hüquqi qiymət veriləcək. Həmçinin İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsi bir daha tariximizin və mədəniyyətimizin nadir incisi olan İçəri Şəhərin və onun abidələrinin qorunmasına biganə qalmayan hər kəsə təşəkkürünü bildirib. Qeyd edək ki, iyunun 9-u bir sıra kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə İçəri Şəhərin qala divarlarının yazılması barədə məlumatlar yayılmışdı. Rusiyanın RIA Novosti İnformasiya Agentliyi Azərbaycan ərazisindəki qanunsuz qurumun qondarma nümayəndəsi kimi təqdim edən şəxsin bəyanatlarının əks olunduğu paylaşımı silib. Xəbər verilir ki, hazırda bu materiala giriş keçidi aktiv deyil və səhifənin mövcud olmadığını göstərir. Xatırladaq ki, qanunsuz qurumun qondarma naziri kimi təqdim edən Artak Beqlaryan ilə geniş müsahibə Azərbaycan ictimaiyyətində ciddi narazılığa səbəb olub. Azərbaycan Xarici İşlər Nazirliyi RIA Novosti-nin bu paylaşımının Azərbaycan Respublikası və Rusiya Federasiyası arasında dostluq, təhlükəsizlik və strateji tərəfdaşlıq haqqında 1997-ci il tarixli saziş və müttəfiqlik qarşılığı
bağlı fəaliyyəti haqqında 2022-ci il tarixli bəyannamənin müddəalarına zidd olduğunu bəyan edib. Rusiyanın Dövlət Məlumat Agentliyinin Azərbaycanın ərazi bütövlüyünə qarşı çıxış edən, böhtan xarakterli və separatçı meyilləri təşviq edən məlumatları yayması Azərbaycanla Rusiya arasında mövcud olan dostluq münasibətlərinin ruhuna uyğun gəlmir və beləliklə ciddi təəssüf hissi doğurur, deyə Azərbaycanın Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. Qeyd edək ki, hadisədən sonra RIA Novosti İnformasiya Agentliyinin saytına Azərbaycan ərazisində giriş qadağan olunub. Xarkovda azərbaycanlı həyatını itirib. Belə ki, 3 gün əvvəl Xarkov vilayətində azərbaycanlı Elşad Məmmədov atışma nəticəsində həlak olub. Bu barədə Baku TV-nin sujetində qeyd olunub. Bildirilib ki, onun hansı şəraitdə öldürüldüyü hələ ki məlum deyil. Hadisə ilə bağlı araşdırma aparılır. Xarkov vilayətində təxminən 3 gün bundan əvvəl azərbaycanlı təsadüf atışma nəticəsində həlak olub. Bu azərbaycanlı Elşad Məmmədovdur. Xarkovda yaşayan Elşad Məmmədovdur. Onun hansı şəkildə, hansı formada öldürüldüyü hələ məlum deyil. Bundan bağlı Azərbaycan icması tərəfindən, azərbaycanlılar tərəfindən araşdırma aparılır. Yəqin ki, bununla bağlı məlumat verəcəklər. Ukraynanın şərqindəki Donbas bölgəsini tez bir zamanda ələ keçirməyi hədəfləyən Rusiyanın son model 5-ci nəsil Su-57 təyyarəsini də müharibəyə cəlb etdiyi bildirilir. Rusiyanın rəsmi mediası Müdafiə Nazirliyi mənbələrinə istinadla xüsusi hərbi əməliyyatla 4 Su-57 təyyarəsinin əlavə edildiyini açıqlayıb. Bildirilib ki, radar üçün görünməz gizli texnologiyaya malik olan bu təyyarələr eyni vaxtda havaya qalxır və ümumi rabitə şəbəkəsi çərçivəsində Ukraynanın hava hücumundan müdafiə sistemlərini yerdə məhv etmək üçün səylər göstərir. 2000-ci illərin əvvəllərində Rusiya tərəfindən hazırlanmağa başlayan və ilk uçuşunu 2010-cu ildə həyata keçirən Su-57 çoxməqsədli 5-ci nəsil döyüş təyyarəsi Amerika Birləşmiş Ştatlarının istehsal etdiyi F-35 və F-22-nin Rusiyadakı ekvivalenti hesab olunur. Yüksək manevr qabiliyyətinə malik bu təyyarə ən müasir elektronika ilə radarlara görünməz sayılır. 5-ci nəsil Rus təyyarəsinin yuxarı uçuş tavanı 20 kilometrdir. Onun maksimal sürəti təxminən saatda 2600 kilometrdir. Səsdən 2 dəfə sürətli hərəkət edən təyyarə həm qırıcı, həm də yüngül bombardmançı kimi istifadə edilə bilər. Hazırda Rusiyanın bu təyyarələrdən yalnız onuna sahib olduğu təxmin edilir. 2022-ci ilin sonuna kimi daha 12 təyyarənin orduya təhvil verilməsi planlaşdırılır. Fransa prezidenti Emmanuel Macronun gələn həftə Ukrayna paytaxtı Kiyevə səfəri gözlənilir. Bu barədə Figaro qazeti yazıb. Kütləvi informasiya vasitəsinin məlumatına görə Macron səfəri zamanı Ukraynaya Çisar 155M çağlı haubitsanın ikinci partiyasını tədarük etdiklərini açıqlayacaq. Qeyd edək ki, Fransa artıq bu hərbi texnikanın birinci partiyasını Ukraynaya verib. Ondan döyüşlərdə istifadə edilir. Bu haubitsa 40 kilometrlik məsafədə yerləşən hədəfi vura bilir. Bildirək ki, Ukraynadakı müharibəyə dək Fransa ordusunda 76 çisar olub. İkinci Qarabağ müharibəsi zamanı Azərbaycan ərazisində məhv edilən erməni döyüşçülərin cəsəd qalıqları məsələsi yenidən gündəmə çevrilib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, müharibənin bitməsindən 2 il keçməsinə baxmayaraq, hələ də xeyli sayda erməni valideyn övladından xəbər ala bilmir. Morq müəmmasında isə yeni versiya əmələ gəlib. Sahibsiz cəsədlər muzlularındır, bu səbəbdən də onlar tez-tez dövlət qurumlarının qarşısında aksiya keçirirlər. Bugün isə parlamentin keçmiş deputatı Naira Zührabyan qatıldığı bir verilişdə mövzu ilə bağlı diqqət çəkən açıqlama verib. O qeyd edib ki, hazırda morqlarda 86 əskərin sümükləri qalıb. O da vurğulanır ki, heç kim bu cəsəd qalıqlarına sahiblənmir. Qeyd edək ki, ölən həbsçilərin cəsəd qalıqlarının DNT analizləri aparılaraq onların övladlarını axtaran valideynlərin DNT nümunələri ilə uyğunluğu yoxlanılır. Yalnız bundan sonra 2 ildir ki, morqlarda qalan sümüklər dəfn edilir. İndiki halda hələ də məlum qalıqların meyitxanalarda yatması 44 günlük müharibədə xeyli sayda muzlu döyüşçünün iştirak etməsindən xəbər verir. Əks halda erməni valideynlər bu sümüklərə çoxdan sahib çıxardılar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi əsəcək.
Havanın temperaturu gecə 18-21, gündüz 26-30 dərəcə, Bakıda gecə 19-21, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gündüz əksər rayonlarda əsasən yağmursuz olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 28-33 dərəcə, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.